Müqəddəs Ramazan ayının 17-ci günündə hər kəsi salamlayıram. 100% təbii West Gold kərəyağlarının təqdimatında iftar vaxtına qulaq asırsınız. Studiyada Mahmud Turafşan oğludur. Orucluğun tibbi faydaları haqqında danışacağıq. Səhhətinizlə bağlı sizi narahat edən məsələ varsa, suallarınızı yazıb göndərə bilərsiniz. Bunu bilmək vacibdir rubrikasının Facebook səhifəsi aktivdir. Bundan əlavə iftar vaxtında bu gün hədiyyə paketi oynanılacaq. Orucluqla bağlı sual verəcəm. Suala birinci düzgün cavab yazan dinləyicimiz West Product Marketing şirkətindən hədiyyə paketi qazanacaq. Bunun üçün bütün Facebook istifadəçiləri Bunu bilmək vacibdir rubrikası səhifəsini bəyənib oyunumuzda iştirak edə bilərlər. Hazırda isə təklif edirəm oruculuğun tibbi faydaları haqqında radio sujətə qulaq asaq, dərhal sonra oruculuğun tibbi xüsusiyyətlərindən qonağım danışacaq. Müzik Milli Radioda iftar vaxtı davam edir əz dinəcilər, oruculuğun tibbi faydaları haqqında növbəti prolikdə məlumat aldınız. Qonağım Azərbaycan Dövlət Tibb Universitetinin Tədris-terapevtik klinikasının 2-ci terapiya şöbəsinin müdürü, tibb elmləri namizədi Səbnə Məşədiyevadır. Səbnə xanım iftar vaxtına xoş gəlmisiniz. Çox sağ olun. Axşamınız xeyir olsun. Necəsiz? Yaxıyam, çox sağ olun. Ramazan ayını necə keçirsiniz üçün? Yaxşı keçir. Hər şey yaxşıdır, qaydasındadır. Bəli. bəli. Müqəddəs Ramazan ayının 17-ci günündəyik və e, də bilərsiz, bu mərhələdə oruç tutan insanların səhətində hansı proseslər gedir. Hal-hazırda 17-ci gün olduğuna görə artıq o öyrənmə etabı keçib. Hardasa Hı -hı. öyrənmə gedir 1-4-5 gün. Ə ilk 4-5 günü biraz çətin olur. Bədən öyrəşəndən sonra artıq biz elə etapdayıq ki, çox rahat etapdır. Mhm. Yəni bədən artıq alışıb buna. Bəli, alışıb və artıq o bərpa prosesləri də gedir, rahat və immun sistemin aktivləşməsi də artıq gedir. Hətta yol xucu xəstələrə infeksiyalara qarşı immunitet də artıq artır. Ümumiyyətlə həkimlər hansı xəstəliklərdən əziyyət çəkən insanlara oruç tutmağı qadağan edir. Əsasən o ə, xronik xəstəliklərdir. Bu xronik xəstəliklər zamanı daimi hansısa dərman qəbulu lazım olduğuna görə ya da ki, inyeksiyalar vurulduğuna görə ə, orucu saxlamaq mümkün olmur. Və bir də ki, səhətə ə, ziyan ə, verirsə əgər ə, bu problem, onda da oruc saxlamaq olmaz. Çünki uşaqlıqdan olan xronik xəstəliklər var. Tutalım, şəkərli diabet tip 1-də Ə, xəstələr 3-4 dəfə insulin vururlar və insulin vurduqlarına görə də qida qəbul eləməlidilər. Amma 2-ci tip şəkərli diabetdə isə ə, xəstəliyin ağırlığı ilə əslində elə bir ki, xəstənin ağırlığından ağırlıq, ağırlıq dərəcəsindən asılıdır. Bəli. Çünki ə, orta ağırlıqda və yüngül formalarda hətta onlara xeyirdir oruc saxlamaq. Amma ağır formalarında artıq qadağandır. Hı -hı. Aydındır. Oruculuğun tibbi faydaları haqqında e, rolik səsləndiz az öncə. Bu faydalara nə əlavə etmək olar? Bu faydalara orada hər şey düzgün qeyd olundu. Bir dənə o e, immun sisteminin aktivləşməsindən e, deyilmədi. E, Hı -hı. E, amma təmizlənmə prosesi düz qeyd olunmuşdur orada. Çox böyük xeyri var orucluğun e, sağlamlığı. Hətta elə xronik xəstəliklər var ki, hiperdaniyə xəstəliyi, ürəyin işimi xəstəliyi, piylənmə Onların yüngül formalarında, ilkin etaplarında hətta bu müalicənin bir növü kimi də qəbul oluna bilər. Yəni orucluq bir müalicə növü kimi Bəli, istifadə oluna bilər. İstifadə oluna bilər. Və siz az öncə toxundunuz bu məsələyə, mən bir daha qayıtmaq istəyirəm. Oruç tutmaq sağlamlıqdır və orucla bir çox xəstəliklərin qarşısını almaq olar. Ancaq elə xəstəliklər var ki, insana genetik olaraq keçir. Bəli, bu cür xəstəlikləri oruç tutmaqla müalicə etmək olar? Yox. Genetik xəstəliklər onlar genlə əlaqədar olaraq keçir, anadan atadan irsidir və genetik xəstəliklərin əlbəttə ki, növləri çoxdur, amma orada ki, hətta onların yaranma yaş dövrü də artıq kodlaşdırılıb, müəyyənləşdirilib ki, tutalım bu xəstə 30 yaşında ya 35 yaşında xəstələnəcək on qarşısına almaq mümkün deyil. Yəni bu cür insanlar ömrünün sonlarına qədər bu xəstəlikdən əziyyət çəkir, yəni davam edəcəyə çəkməkdir. Bəli, bəli. Və orucullah bu, bu xəstəliklər sağalmır. Yox, sağala bilmən. Mhm, aydındır. Çox sağ olun. Və sizin sualınız varsa izləyicilər səhhətinizlə bağlı, bunu bilmək vacibdir. Rubrikasının Facebook səhifəsi aktivdir. Yazın, göndərin. Ramazan ayında orucullah bağlı sizi narahat edən məsellərə canlı efirdə münasibət bildiriləcək. Xatırladım ki, qonağımız Azərbaycan Dövlət Tibb Universitetinin Tədris-terapevtik klinikasının 2-ci terapiya şöbəsinin müdürü, tibb elmləri namizədi Səbinə Məşədiyevadır. Və bir üzücü xəbəri diqqətinizə çatdırmaq istirərəm əzli dinəcilər, uzun müddətdir səhhətində problemlər yaşayan Şərqin Operaya yazan ilk qadın bəstəkarı, xalq artisti Şəfiqə Axundova bu gün dünyasını dəyişib. Şəfiqə Axundova 1924-cü ildə Şəki şəhərində anadan olub. 1943-1944-cü illərdə Asif Zeynalov adına Bakı Musiqi Məktəbində dahi Üzeyir Hacıbəyovdan dərs alıb. 1956-cı ildə Üzeyir Hacıbəyov adına Azərbaycan Dövlət Konservatoriyasının bəstəkarlığ istiqsası üzrə bitirib. 1998-ci ildə Azərbaycan Respublikasının xalq artisti adına layiq görülüb. 2004-cü ildə şöhrət ordeni ilə təltif edilib. Xalq artisti Şəfiqə Axundova ilə vida mərasimi sabah saat 13:00-dan 15:00-a qədər Rəşid Behbudov adına Mahnı Teatrında keçiriləcək. Xalq artisti Fəxri Xiyavbanda dəfn olunacaq. Allah rəhmət eləsin. Və ilə sıradakı Rolikimizdə, süjetimizdə Şəfiqə Axundova həsr olunub. Gəlin dinləyək. Qonağımız Azərbaycan Dövlət Tibb Universitetinin Tədris-terapevtik klinikasının 2-ci terapiya şöbəsinin müdürü, tibb elmləri namizədi Səbinə Məşədiyev adlı və sizin səhhətinizlə bağlı problemləriniz varsa, həmçinin bunu da Bunu bilmək vacib durubrikasının Facebook səhifəsinə yazıb göndərə bilərsiniz. Canlı efirdə bütün suallarınız cavablandırılacaq. MÜZİK Və oruç tutan insanlarda ürək bulanma, ürək getmə və başgicəllənmə kimi hallar yaşana bilər. Belə olan hallardan ə, necə yayılmaq lazımdır və belə hal baş verərsə, ani anda küçədə və yaxud evdə, ev şəraitində necə müalicə olunmalıdır bu məsələlər? Belə hallar ə, ilk 1 həftədə ola bilər ə, oruç tutanlarda. Ona görə də bütün müsəlman ölkələrində son On ildə belə bir ə, ə, rəsmi də olmasa qayda-qanun var ki, orucluq ayından qabaq ə, orucluq tutmaq istəyənlər mütləq kiçik olsa da check-up-dan keçməlidirlər. Çünki xroniki qanazlığı ola bilər, hipotoniya ola bilər, təzyiqin aşağı olması və bu xəstələrə əvvəlcədən əlbəttə ki, ə, məsləhətlər verilir həkim tərəfindən. Əgər belə hal ə, küçədə ya evdə baş versə, əlbəttə ki, Yaxınları ilk yardım göstərə bilərlər, qohumlar ilk yardım göstərə bilərlər. Üzünə su, su çiliyə bilərlər. Əgər vəziyyət çox ağırdırsa, təzqi ölçüb baxa, baxa bilərlər. Onda əlbəttə ki, orucu pozmaq lazım olacaq. Təzqi çox düşübsə, çay verməli olacaqlar, kofe verməli olacaqlar, nəsə bir xırda bir şirin bir şey. Amma bu hallardan yayılmaq üçün əlbəttə ki, həmişə orucluq ayından bir 10 gün, 15 gün qabaq ə, həkim məsləhətinə, ə, həkim qəbuluna getmək lazımdır. Və həkim özü müayinədən keçirib xəstələri ya da ki, sağlam adamları məsləhət görəcək ki, o oruc saxlaya bilər yoxsa yox. Aydındır. Əziz dinləyicilər, orucun tibbi faydaları haqqında danışırıq. Sizin də əgər səhhətinizdə hansısa bir problem yaşanırsa, Bunu bilmək vacibdir. Rubrikasının Facebook səhifəsi aktivdir. Hələ ki vaxtımız var. Bütün suallarınız efirdə cavablandırılacaq. MÜZİK Xatırladım ki, studiyada qonağımız Azərbaycan Dövlət Tibb Universitetinin Tədris-terapevtik klinikasının 2-ci terapiya şöbəsinin müdürü, tibb elmləri namizədi Səbinə Maşədiyevadır. Bugünsə müqəddəs Ramazan ayının 17-ci günüdür, iyulun 26-sını yaşayırıq. İftar saat 21:18-də olacaq və sıradə təklif edirəm Nədən oldu mahnısına. Qulaq asaq, Azərbaycan Respublikasının xalq artisti Zeynəb Xanlarovun ifasında, elə bəstəsi bu gün dünyasını dəyişən Şərqdə ilk opera yazan qadın bəstekar Şəfiqə Axdındovaa aiddir. Nədən oldu? Gəlin dinləyək. Milli Radioda iftar vaxtı davam edir əziz dinləyicilər uzun müddətdir səhhətində problemlər yaşayan şərqin opera yazan ilk qadın bəstəkarı, xalq artisti Şəfiqə Axundova bu gün 89 yaşında dünyasını dəyişib. Xatırladım ki, xalq artisti Şəfiqə Axundova ilə vidalaşma mərasimi sabah saat 13:00-dan 15:00-ə qədər Rəşid Behbudov adına Mahnı Teatrında keçiriləcək. Xalq artisti Fəxri Xiyabanda dəfn olunacaq. Allah rəhmət eləsin. Bu gün müqəddəs Ramazan ayının 17-ci gününü yaşayırıq. İftar saat 21:18-də olacaq. İmsak isə sabah 27 iyul saat 05:08-də. Onda deyim ki, iftar vaxt imsak vaxtının son həddi süb namazından 20 dəqiqə əvvəl idi. Allah orucunuzu qəbul eləsin. Müzik Star vaxtının qonağı isə Azərbaycan Dövlət Tibb Universitetinin Tədris-terapevtik klinikasının 2-ci terapiya şöbəsinin müdürü tibb elmləri namizədi Səbinə Məşədiyevadır. Orculuğun tibbi faydaları haqqında danışırıq. Sizi narahat edən məsələlər varsa, səhhətinizlə bağlı bunu bilmək vacibdir rubrikasının Facebook səhifəsinə yazıb göndərə bilərsiniz. Və elə bunu bilmək vacibdir rubrikasının Facebook səhifəsinə gələn ə, suallardan birini səsləndirmək istəyirəm. Belə ki, Leyman Ahmadova ə, istifadəçimiz bizə bizdən soruşur. Nə üçün iftardan sonra baş ağrısı, ağırlıq yaranır. Ola bilər ki, düzgün qidalanmıram. Bəli, bu düzgün qidalanmamaqla bağlı ola bilər. Çünki çox adam bütün gün aç qaldığına görə iftarda birdən-birə tez yeməyi yeyir. Və elə bir ki, əvvəl mayədən başlamaq lazımdır. Bir qədər su qablı eləmək lazımdır. Bir-iki dənə xurma yemək olar. Sonra bir 15 dəqiqə, 20 dəqiqə fasilədən sonra yavaş-yavaş əvvəl duru xorəklərdən, sonra isə e, ikinci xorəklərdən istifadə eləmək olar. Çox adam tələsəndə, tez-tez yeyəndə qan dövranı elə beləki yenir aşağı, mədəyə və ə, mərkəzi sinir sistemini beyin qalır ə, qansız. Az, ə, qansızlaşma gedir də orada. Həm təzyiqdə biraz düşə bilər, həm baş ağrısı verə bilər ə, insanlara. Ona görə iftar zamanı tələsmək olmaz. Məsələn, daha çox orucluq ayında insanlar baş ağrısından əziyyət çəkir. Yəni, miqren adlandırılan belə bir xəstəlik var. Əgər bu miqren xəstəliyi xroniki olaraq insanlara keçibsə, ə, Bu oruc bu cür insanlar oruç tuta bilər ümumiyyətlə. Əgər ə, xəstələrimizdə miqren xəstəliyi varsa və o ə, orucluq zamanı tez-tez təkrar olunursa, yox, onlar saxlaya bilməz. Amma əvvəllər 70-ci, 80-ci illərdə çox xəstəlikləri acqılla müalicə edirdilər. Bronxial astma idi, birləşdirici toxuma xəstəlikləri idi və onların arasında hətta miqren də var idi. Amma ə, indi o baxır xəstənin vəziyyətinə Əgər test-test təkrarlanırsa baş ağrıları, onda onlara vurmaq olmaz. Ümumiyyətlə belə bir xəstəliklər ə, hazırda mövcuddur ki, tibb elmi bu xəstəliklərin müalicəsində hələ də aciz olsun. Hələ acizlik var bəzi xəstəliklərdə. Bu hansı xəstəliklər ola bilər? Bu əsasən xroniki genetik xəstəliklərdir, xromosom xəstəlikləridir. Orda müalicə elə bir ki, etioloji getmir, səbəbdən ıı, səbəbini müalicə eləmir. Orda elə bir ki, ancaq simptomları müalicə edir həkimlər. Simptomatik müalicə gedir. Yəni ömrünün yəni, xəstə... sonuna qədər insanda bu xəstəliklər bəli, yaşanır. Bəli. Aydındır. Ümumiyyətlə acılıqla müalicə tibdə tətbiq olunur. Hal-hazırda da tətbiq olunur, amma çox geniş yayılmışdı SSRİ vaxtında dövründə, 70-ci, 80-ci illərdə. Yadımdadır ki, Leninqradın özündə də belə ki, bronxial asma uzun illər elə bilki, bu tətbiq olunurdu. Acılıq, 21 gün acılıq ancaq su qəbulu ilə müalicə gedirdi və xəstələrin 30-40%-nda müsbət nəticə verirdi. Məsələn, acılıq və pəhriz, bunlar arasında nə kimi fərq var? Fərq çoxdur çünki pəhrizində növləri var. Hər xəstəliyin öz pəhrizi var. Tutaq ki, piylənmənin də növlərindən aslı olaraq çünki var mərkəzi piylənmə, var insulinə rezistentliklə gedən piylənmə, Hı. o şəkərli diabet önü vəziyyət var, başqa endokrin xəstəliklərdə piylənmə, yəni ki, onların hamısının öz pəhrizi var. Və diaqnozub qoyulandan sonra müanələrdən keçəndən sonra diaqnoz təsdiqləndəndən sonra həkim onun ə, hər xəstənin öz pəhrizini ona başa salır. Aydındır. Hazırda istərdim bir az orucdan insanın qida rasionu haqqında danışaq. Mətlə imsak və iftar vaxtlarında hansı qidalara daha çox üstünlük verilməli? Deməli oruç tutan insan onu dəqiq yaddında saxlamalıdır ki, 2 dəfə qidalanmalıdır. Çünki bəzi insanlar ə, səhər durmurlar, yatıb qalırlar və saxlayırlar öz yeməklərini bir dəfəyə iftara. O da düzgün deyil. Deməli, səhər-səhər imsakda istifadə olunan məhsullardan əlbəttə ki, sığığlar olmalıdır, maye qəbulu yaddan çıxarılmamalıdır və tərkibində zülal, sulalı məhsullar da olmalıdır. Tutalım, hər gün yumurta yeməkdən də bəsələr bir gün soyutma yemək elə, yumurta yeməlidilər, bir gün qayğanaq yeməlidilər, bir gün pomidor yumurta bax belə yəni ki zülal qəbulu olmalıdır. Ola bilər ki bu zülal yumurta olmasın, ət yeməyi olsun. Nə qədər belə biraz ağır gəlməsə də, yəni ki zülal qəbulu olmalıdır səhərlər və sıyıqlar olmalıdır, amma iftar zamanı Əlbəttə ki, birinci başlayırıq bir, e, duru xorəklərdən, su, su qabulundan, sonra isə keçirik ikinci, üçüncü xorələrə. Və mən sizə minnətdaram gəldiyinizə görə. Təbənnə xanım çox sağ olun ki, gəldiniz, bütün suallarımızı cavablandırdınız. Siz də sağ olun. Allah orucunuzu qəbul etsin, Allah dualarınızı qəbul etsin. Xatırladım ki, əziz dinləyicilər, qonağımız Azərbaycan Dövlət Tibb Universitetinin Tədris-terapevtik klinikasının ikinci terapiya şöbəsinin müdürü, tibb elmləri namizədi Səbinə Babayeva idi.